Əlbəttə ki, bu çox sevindirici haldır ki, bizim oyunumuzda bir-bir azarkeş gəlir. Biz ki, Azərbaycan futbolunda başqa klublarda belə bir azarkeş dəstəyi yoxdur. Amma biz sevinirik ki, yəni doğrudan da bizi çox yaxşı dəstəklər. Amma təəssüf ki, son oyunlarda biz onların yəni verdiyim layiqli cavabını verə bilmirik. İnşallah yəni üzümüzə gələn oyunda Sabah ilə vacib oyunumuz var. İnşallah çarşıcı bu oyunda sevindirik onları. Həm də rekorda gəlincə biliriz ki, bundan da qabaq rekord məhz Gəncədə olmuşdu. 2 il bundan qabaq da 20 mindən çox azarkeş gəlmişdi Gəncəyə. Yəni biz yenə də çalışacağıq öz oyunumuzla elə eləyək ki, yenə də bu rekordlar yenə də təkrarlansın. Bilirik ki, azarkeşlər biraz bizdən harasa incilidir. Amma yenə də biz əlimizdən gələni eləyəcəyik ki, bu sabahın oyunu bütün üçün çox vacibdir. Qalib gəlsək, məncə azarkeşlərimizi az da olsa könlüm ala bilərik. Yəni, ümumiyyətlə, hazırlıq öz qaydasına gedir. Yəni, məşqçilər nə tapşırıqlar verir, çalışır onları yerinə yetirək. Yəni, hansı qeyri-adi bir hazırlıq yoxdur. Bütün oyunları biz ciddi hazırlaşırıq. Bu sabah oyunda da həmin qayda ciddi hazırlaşırıq. Yəni, məqsədimiz ancaq 3 xaldır. Əlimizdən gələndə eləyəcəyik ki, bu 3 xalı götürək.